Son videoda mən sizə təsadüfi dəyişənlə bağlı anlayışları danışdım. Daha sonra təsadüfi dəyişənlərin iki növünə baxdıq. Növlərdən biri sonlu sayda qiymətləri olan diskret idi. Bildirmişdim ki, onlar tam ədədlərə meyillidirlər. Lakin həmişə tam ədəd olmaq məcburiyyətində deyillər. Diskret yaxud sonlu qiymət o deməkdir ki, təsadüfi dəyişən sonsuz sayda qiymət ala bilmir. Sonsuz sayda qiyməti qəbul edən dəyişən kəsilməz təsadüfi dəyişən adlanır. Kəsilməz təsadüfi dəyişən üçün misal gətirmişdim. Gəlin təsadüfi dəyişənə x deyək. Amma bu hərf çox işləndiyinə görə bir az dəyişək. X-dən fərqli hərf seçək. Təsadüfi dəyişənimiz y olsun. Bunlar çox vaxt baş hərflərlə ifadə olunur. Deyək ki, sabahki yağışın dəqiq miqdarına bərabərdir. Bəli, bu sabahki yağışın dəqiq miqdarını deyir. Deyək ki, mən bunun həqiqi ehtimal paylanmasının funksiyasını bilmirəm. Amma mən birini çəkəcəm və şərh edəcəm. Nəticədə sizdə kəsilməz təsadüfi dəyişən haqqında düşüncə yaranacaq. Gəlin ehtimal paylanmasını başqa cür desək, ehtimal paylanma sıxlığını çəkim. Çəkək. Deyək ki, qrafik buna bənzəyəcək. Belə, daha sonra mən bunun hündürlüyünü bilmirəm. X oxu burada yağışın miqdarını göstərir. Bu 0 cm-dir. Bu isə 1 cm. Bu 2 cm, 3 cm və 4 cm-dir. Bu isə müəyyən hündürlükdür. Deyək ki, yüksək zirvəsi buradadır və mən qiymətini bilmirəm. 0,5 deyək. Əgər siz buna baxsanız, mən sizdən Y-in ehtimalı nədir deyə soruşacağam. Çünki bu bizim təsadüfi dəyişənimizdir. Y tam 2 cm bərabərdir. Düzdür? Y tamamilə 2 cm bərabərdir. Bunun baş vermə ehtimalı nə qədərdir? Bu ehtimal paylanma funksiyası üçün diskret dəyişən qiymətlərin necə başa düşməyimizdən asılıdır. Davam edək. 2 cm. Bu bizim hal-hazırda maraqlandığımız məsələdir. Yuxarıya qalxaq. Deyə bilərik ki, təxminən 0,5-i göstərir. Siz soruşa bilərsiniz ki, bu 0,5 ehtimaldır. Mən də deyirəm ki, xeyr, bu ehtimal deyil. Bunu şərh etməmişdən əvvəl məntiqi cəhətdən fikirləşək. Sabah tam olaraq 2 cm yağışın olma ehtimalı nə qədərdir? 2 tam 1 cm yox, 1 tam 199 cm yox, hətta 1 tam 100.099.999 cm, hətta 2 tam 1.000.000'da 1 cm də yox, tam olaraq 2 cm yağış. Yəni ki, 2 cm-dən yuxarı bir əlavə atom su molekulu yoxdur və 2 cm-dən aşağı tək su molekulu da yoxdur. Ehtimal əslində sıfırdır, elə deyilmi? Bu sizə aydın olmayacaq. Çünki yəqin ki, dünən gecə bizə 2 cm yağış yağdı. Cümləsini eşitmişsiniz. Ancaq düşünün ki, bu tam 2 cm-dir, elə deyilmi? Normalda əgər 2 tam 1 cm olsaydı, insanlar yenə 2 deyəcəkdi. Amma biz deyirik ki, bu sayılmaz. Bu 2 cm ola bilməz. Biz tam 2 cm istəyirik. 1 tam 99 sayılmaz. Əslində, bizim bunun tam olaraq 2 cm olub-olmadığını bizə deyə biləcək alətlərimiz belə yoxdur. Heç bir xətkeş dəqiq 2 cm ölçə bilməz. Aydındır ki, gözümüzdən hansısa atomlar qaçacaq. Beləliklə, əslində, hər hansı bir şeyin dəqiq müəyyən bir ölçüsünün tapılması ehtimalı sıfıra bərabərdir. Kəsilməz təsadüfi dəyişən tərəfdən düşünsək, Y-in təxminən 2 olması ehtimalı nə qədər olar? Beləliklə, Y çıx 2-nin mütləq dəyərinin qiyməti diapazondan azdır. Məsələn, 0,1-dən az. Bu, əslində, Y-in 1,9-dan böyük və 2,1-dən kiçik olma ehtimalını göstərir. Bu iki ifadə eynidir. Bu barədə bir az düşünməyə icazə verəcəyəm. İndi bu bir az məna kəsb edir. Bizim burada intervalımız var. Biz bütün Y-in 1,9 və 2,1 arasında olmasını istəyirəm. Beləliklə, biz indi bütün bu sahə haqqında danışırıq. Sahə çox önəmlidir. Əgər siz hadisənin baş vermə ehtimalını bilmək istəyirsinizsə, əslində bu nöqtələr arasındakı əyrinin altında qalan sahəni tapmaq istəyirsiniz. Cəbr öyrənənlər üçün sahə ehtimal sıxlığı funksiyasının bu nöqtədən bu nöqtəyə qədər inteqralı olacaqdır. Artıq burada yerim tükəndi. Belə ki, bu qrafik fərqli rəngdə çəkim. Bu xətti fx kimi qeyd edirəm.
Onu PX və yaxud başqa cür də adlandıra bilərəm. Hadisənin baş vermə ihtimalı FX funksiyasının 1,9-dan 2,1 aralığındakı inteqralına bərabər olacaq. Fərz edin ki, bu X oxudur. Bunu dərk etmək üçün çox vacib bir şeydir. Çünki təsadüfi dəyişən sonsuz sayda qiymət alabildikdə və ya interval arasında istənilən dəyəri götürə bildikdə dəqiq qiymət alma ihtimalı məsələn. 1,999-u əldə etmə ehtimalı əslində 0 olur. Bu əyrinin altındakı sahənin nəyə bərabər olduğunu soruşmaq kimidir. Və ya daha dəqiq desək, bu xəttin sahəsinin nə qədər olduğunu soruşmaq kimidir. Bu xəttin sahəsini deyə bilərsiniz ki, hündürlük vur oturacağı bərabərdir. Hündürlüyün qiymətini bilirik. Bəseni, xəttin eni nəyə bərabərdir? Biz bunu xətt deyə adlandırdıq. Xəttin isə eni olmur və beləcə sahə də yoxdur. Yəni ki, çox dəqiq bir şey baş vermə ehtimalı təxminən sıfırdır. Deyə bilərsiniz ki, bəs 2-yə yaxınlaşdıqda ehtimal nə qədər olacaq? Bunun üçün sahəni tapmalısan. Əgər siz 1 sm və 3 sm yağış arasındakı ehtimalı hesablasanız, əlbəttə ki, daha çox ehtimal alacaqsınız. Ehtimal daha çoxdur. Bütün bu sahə olacaq. Siz həmçinin yağışın 0,1-dən nə qədər az olması ehtimalını deyə bilərsiniz. Bura getməlisiniz və əgər 0,1-dirsə, siz bu sahəni hesablamalısınız və siz sabahki yağışın 4 sm-dən çox olma ehtimalını deyə bilərsiniz. Buradan başlayacaqsınız və əyrinin sonsuzluğa qədər sahəsi varsa, əyridəki sahəni sonsuzluğa qədər hesablayacaqsınız. Və ümid edirəm ki, bu sonsuz ədəd deyil, elə deyilmi? Əgər sonsuz olsa ehtimalınız heç bir məna verməyəcək. Ancaq bu məbləği götürsəniz, müəyyən bir ədədə çatacaqsınız. Və sabah yağışın 4 sm-dən çox olma ehtimalının yalnız 10% olduğunu söyləyəcəyik. Çünki baş verə biləcək bütün hadisələrin ehtimalı 100%-dən çox ola bilməz. Əgər ehtimalları birləşdirsək, deyəcəyik ki, bu hadisələrdən birinin baş vermə ehtimalı 1-dir. Xüsusilə də əyrinin altında olan bütün sahə 1-ə bərabər olmalıdır. Belə ki, əgər fx-in 0-dan sonsuzluğa qədər inteqralını tapsaq, bu 1-ə bərabər olacaq. Bunu inteqral ilə yaxud əyrinin altında qalan sahə ilə də həll edə bilərik. Əgər inteqral tapmağı öyrənmək istəyirsinizsə, videolarımızı izləyə bilərsiniz. Çünki bu diskret ehtimal paylamada da istifadə olunacaq. Gəlin birini çəkim. Bütün ehtimalların cəmi 1-ə bərabərdir. Zərlə bağlı misal deyək, yaxud da çəkmək daha asan olduğu üçün qəpik deyək. Bir-birinə bərabər olan 2 ehtimal var. 1 və 0. 1 qəpiyin xəritə olan üzünü, 0 isə rəqəm olan üzünü əks etdirir. Hər biri 0,5-ə bərabərdir. Əgər biri 0,6 olsa, digəri 0,5 yox, 0,4 olmalıdır. 1-ə tamamlanmalıdır, amma 60% qəpiyin xəritə olan üzü və 60% qəpiyin rəqəm olan üzünün düşmə ehtimalı ola bilməz. Çünki o zaman hər hansı bir nəticənin baş vermə ehtimalı 120% olacaq. Bu da mümkün deyildir. Belə ki, bilmək vacibdir ki, diskret təsadüfi dəyişəni üçün ehtimal paylanma funksiyası həmişə 1-ə tamamlanır. 0,5 üstəgəl 0,5. Həmçinin ehtimal sıxlığı funksiyasının altındakı sahə 1-ə bərabər olur. Belə, növbəti videoda mən sizə gözlənilən dəyər haqqında danışacağam. Görüşənədək!